Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Evin içinde 5 addım atıram, boğuluram. Məşhur meyxanaçı Xəyyam Əhmədli yenidən xəstəxanaya yerləşdiriləcək. Milli Az bildirir ki, bu barədə meyxanaçının özü Yeni Çağ Az'a açıqlamasında deyib. O, ürəyindən əməliyyat olunacağını, lakin səhhətinin hələ ki buna imkan vermədiyini bildirib. Ev şəraitində müalicə olunsam da, səhhətim hələ də düzəlməyib. Yaxşı deyiləm, ürəyim çox zəifdir. Evin içində 5 addım atıram, boğuluram, yoruluram. Ayağıma, qarnıma, ciyərimə su yığılıb. Həkimlər deyir, yenidən xəstəxanada müalicə almalı, ürəyimdən əməliyyat olunmalıyam. Amma ürək fraksiyam aşağı olduğundan, həkimlər hələ ki əməliyyatı təxirə salıblar. Səhhətimin əməliyyat üçün uyğunlaşmasını gözləyirlər.